xoş gördük sizləri, dəyərli izləyicilər. Ruhun qidasına baxırsınız. İlahiyyatçı Rəhman İzzətli bugün bizimlədir. Xoş gördük sizi də. Çox sağ olun, xanım. Ramazan ayının tarixindən istəyərdim bugün danışaq. Ramazan ayının tarixi və oruçluğun İslamdan əvvəlkilərə də buyurulması ilə bağlı. Quran-ı Kerimdə sizin verdiyiniz sualla bağlı ayət-kərimə var. Kutiba aleykum siyam. Sizə bir oruç fərz qılındı ki, kəmə kutiba aləllezina min qablikum. Yani size öyle bir orucu farz ettik ki bu orucu biz sizden önceki ümmetlerde farz kılmıştık, emretmiştik. Sizin için öyle bir orucu farz kıldık ki bu oruç tekçe sizin için değil. Bu aynı zamanda sizden evvelki ümmetler için de var idi. Açlık değişirse, susuzluk değişirse bu sizden evvelki ümmetler için de var idi. Orucun zahiren çetinliği var yani az kalırsan, susuz kalırsan. Haldan düşürsən, işlərin buna görə axsıyır bəlkə. Müəyyən mənada bəlkə ilk vaxtlarda səhhətinə mən elə bir adam görməmişəm. Təsir eləyir deyirlər, ola bilsin eləyir. Amma yaxşı bəs Allah-u Teala'nın bizə xəbər verməsindəki hikmət nədir burada? Nəyə görə Allah digər ibadətlər üçün deyil, sırf orucun əslində keçmiş ümmətlərə fərz qılındığını ifadə buyurur. Çünki oruc dediyim kimi çətinliyi ifadə eləyir. Allah-u Teala bir mənada belə hikmətən belə murad etmiş ola bilər ki, əgər oruc sizin üçün çətindirsə, canınızı çox sıxmayın buna görə. Bunu bir dəfə dənəyiblər, bir neçə dəfə dənəyiblər, yəni bunu tutublar. Eyni orucdan gedir söhbət. Hardan bilirik eyni orucdan gedir söhbət? Ayətin içərisində siyam oruc deməkdir. Başlığında əl artikli var. O müəyyənlik artiklidir və demək ki, bugünkü orucdan gedir söhbət. Kutiba aleykumus siyam. Sizə hansı oruç fərz qılınmışdısa, onlara da eynisi fərz qılınmışdı. Onlar da eyni miqdarda açsız qalırdılar. Onlar da eyni şəkildə belə deyim, ibadət edirdilər. Hətta mən deyim ki, tək oruç deyil əslində. Bəlkə yanlış ifadə eləmiş ola bilərəm bunu. Oruç deyil, namaz da əslində digər ümmətlərə fərz qılınır. Yəni bu başqa ayətlərdə önə çıxır. Yəni görsən Allah Taala'nın orucun digər ümmətlərə fərz qılındığını söyləmə hikmətlərindən biri ola bilər ki, ümmət-i Muhammədi təşviq etməkdir. Yəni onlar bu işi görmüşdülər, siz də bu işi görün deyə. Onlar bu ibadət etmişdilər, siz də bu işi ibadəti edin deyə. İkincisi ümmət-i Muhammədin digər ümmətlərdən geriyə qalmamasını təmin etməkdir. Əgər oruc çox böyük bir ibadətdirsə, oruc çox faydalı, möhtəşəm bir ibadətdirsə, o zaman onlar digər o ibadət digər ümmətlər üçün fərz olubsa, niyə ümmət-i Muhammed üçün fərz olmasın? Və ya onlar o ibadət ediblərsə, niyə siz o ibadət etməyəsiniz? Üçüncü hikməti isə, dediyim kimi, zahiri çətinliyini ortadan qaldırmaq kimi ola bilər. Sadəcə tarixi bilgilərdir bunlar. Burada önəmli olan hansı nüansdır? Onu mən əslində söyləmək istəyirəm. Allah-u Teala'nın ümmət-i Muhammed'e verdiyi, amma digər ümmətlərə vermədiyi şeylər var. Məsələn, cümə gününün olması. Məsələn, o cümə günü içərisində əşrəf saatın olması, yəni duaların qəbul olduğu bir anın olması, ismi azamla edilən duaların qəbul edilməsi kimi bir fürsətin verilməsi, Qədir gecəsi kimi bir dillə ifadə edilə bilməyəcək, ifadələrin aciz qaldığı o günlə bağlı, hətta o gecə ilə bağlı, o ayla bağlı, Ramazan ayının olması, üç ayların olması, o içərisində Qədir gecəsi kimi, yəni Allah-u Teala ümmət-i Muhammədə şəfayət, Qurtuluş yolları, bəli. Yəni, qiyamət günü şəfa, Peyğəmbər Efendimiz Aleyhisselam, sadəcə ümmət-i Muhammed olmaları belə, o ümmət-i Muhammed üçün kifayət edir, yəni ki, başqa ümmətlərdən fərqlənsin. Əvvəli rəhmət, ortası və məğfirət, sonu cəhənnəm əzabından qurtuluş olan bir aydır demişdik, amma əvvəlki ümmətlərin orucu bu qədər dəyərli olubmu, biz onu bilə bilmirik yəni. Mənbələrdə də bu barədə yoxdur, məlumat yoxdur. Rəcəb Allahın aydır, Şaban mənim andır, Ramazan isə ümmətimin aydır. Yəni bu şəkildə bir ön hazırlıq var əslində, 3 aylarla Ramazan ayına bir ilk 2 ay ön hazırlıq mahiyyətində olmuş olur. Digər ümmətlər bu varmı, yoxmu biz bilmirik. Yəni Peyğəmbər Efendimiz Aleyhisselamın o amin dediyi, Hazret Cebrail Aleyhisselamın o Ramazan ayının içərisində girdiyi halda ondan faydalanmayan, ondan nəsiblənməyən, orada zəngin olaraq çıxmayan, oradan bağışlanaraq çıxmayan insanlara yazıqlar olsun. Nə yazıq insanlar da onlar Peyğəmbər Efendimiz amin dediyi bir ay, bir zaman dilimi, bir Ramazan və bir oruç digər ümmətlərdə olubmu, onu da bilmirik. Yəni, bəli, keçmiş ümmətlərə fərz qılınıb, Allah-u Teala keçmiş ümmətləri də oruçla sınayıb,
Ama onlar bir yere kadar getiripler o değeri, ondan sonra tahrir Çünkü edipler. hal-hazırda mən bildiğim kadarıyla diğer yani o dinlerde var oruç tutmak ama tam farklı bir formada oruç tuturlar. Onlar da yani bizdeki kimi yemeden içmeden tam imtina yoktu. Müeyyen nelerden ise imtina var. Öyleyse Allah bize de farz edilipse bunu, farzın ne olduğunu anlayarak, farzın ne olduğunu anlayarak değil aslında, farzın bir emir olduğunu telakki ederek, düşünerek ve onun hakikaten de bize, bizden daha yakın olan bir Rabbin söylediğini bilerek itaat etmek düşer. Yani aziz izleyiciler, gehtiyen emin olun yani. Allah bizim aç kalmamızı istemir yani. İsteseydi bütün nimetler suresini yaratmazdı, yaradardı. Onu yiyecek dil, ağız yaratmazdı. El, ayak, göz, kulak Yani yaratmazdı. bu da bizim ruhumuzun gıdalanmasıdır. Yani Ruhumuzun gıdalanmasıdır. kurtuluş yollarından sadaladığınız Recep, Şaban, Cümə günü dediğiniz vaxtlar ki var, Qədir gecesi, Ramazan ayı. Yani bu aslında bizim xilas olmamız için yollardır. Bu yollardan bir səmərəli istifadə edək. Teşekkür ederim size. Çok sağ olun.